Digital Marketing Konferans çox vacib bir tədbirdir. Çünki Azərbaycanda hələ də yeni olan digital arenada inkişaf üçün və çoxlu pul qazanmaq üçün bir öyrədici bir məktəbdir. Kimsə təcrübəsini paylaşır, kimsə gəlir o təcrübədən faydalanır, kimsə özü üçün qeyd edir. Çox faydalıdır və faydalı yerlərdə daim iştirak eləmək istəyirəm. Və dəvət elədiyinə görə mən ikinci dəfə də gəlirəm bura. Hər kəsə təşəkkür edirəm. Minnətdaram, uğurlar.